Coca-Cola U13 Ligasının 2012-2013-cü il mövsümünə yekun vurulub. Mövsümün son iki oyunu Bail stadionunda keçirilib. Üçüncü yer uğrunda qarşılaşmada Neftçi və Xəzərlənkəran komandaları üz-üzə gəlir. Oyunda hesab açılmadığı üçün qalib penalti seriyasında müəyyənləşib. 11 metrlik zərbələri daha dəqiq yerinə yetirən Neftçi 6-5 hesabı ilə qalib gələrək üçüncü yeri tutub. Finalda isə Qarabağ və Qəbələ komandaları qarşılaşıb. Qarabağ 1-0 hesabı ilə qələbə qazanaraq Coca-Cola U13 Ligasının 2012-2013-cü il mövsümünün qalibi olub. Final oyunu başa çatdıqdan sonra mükafatlandırma mərasimi keçirilib. Qeyd edək ki, Coca-Cola U13 Ligasının bu mövsümündə 114 komanda mübarizə aparıb və oyunlarda 2364 futbolçu iştirak edib. İndi Qəbələ komandası hesab aça bilərdi. Çox təhlükəli bir hücum. Qarabağ cərimə zərbəsini yerinə yetirir. Və hesab açılır, hesab açılır. Qarabağ nəhayət ki istəyinə nail olur bu görüşdə. Qəbələnin oyuncusu top qapı qarşısına göndərilir və top qapıdadır. Xeyr, xeyr. Sonuncu dəqiqə gedir. Və oyun başa çatdı. Oyun başa çatdı. Qarabağ 13 yaşlılar arasında Azərbaycan birinciliyinin qalibi oldu. Mən Əliyev Səhəbə Fədərov, çempiyon olduğumuza görə bütün komandanı təbrik edirəm və Affaya belə bir çempiyon keçirilə təşəkkür bildirirəm. Öncəliklə, mən Affaya çox təşəkkür edirəm. Mən 5 yıldır burada görev yapıyorum. İlk gəldiyim yılda 2 tane grup vardı. Bir 17 grubu, bir 15 grubu vardı. Ama bu kadar kısa süre zarfında bütün yaş kategorilerinde şampiyon düzenledikleri için çok teşekkür ediyorum. Yani şu grup daha 5 yıl önce olsaydı oynamamış olacaktı bunu. Ki Azerbaycan'da futbolun geliştiğini gösteriyor bu olaylar. Bizim takımımız finalde kaybetti. Kazanırsın, kaybedersin ama bu çocukların finalde çok şey kazandığına inanıyorum ben. Kaybedersen de kazanırsan da o finali oynamak, o havayı teneffüs etmek Azerbaycan çocuğu için çok önemli. Biz de yaşadık. Yani lig uzun biliyorsunuz. Yani bütün ligin semeresi olarak görülüyor bu final maçları. Biz de finale oynadık, kaybettik ama bizim çocuklarımızın da çok şey kazandığına inanıyoruz biz bu finalde yani.